Britaniyanın baş naziri ilə görüşdən sonra Londonda yerləşən Birləşmiş Krallıq Müdafiə və Təhlükəsizlik Xidmətləri İnstitutunda çıxış edən İran prezidentinin baş qərargahlar rəisi Məhəmməd Nahavandiyan ziyarətinin məqsədi ilə bağlı açıq danışıb. There is a real serious opening up. Razılıqdan sonra iqtisadi əlaqələr baxımından İranın qarşısında çox yol açılacaq. Amma əgər bu baş verməsə və konkret nəticələr əldə olunmasa, zərərin miqyası çox böyük olacaq. Follow. The damage will be out of any calculation. Birləşmiş Ştatlar Tehrana qarşı nüvə proqramı ilə əlaqəsi olmayan sanksiyaları davam etdirir. Bu yeni sanksiyalar İranın ötən il keçirdiyi ballistik raket sınaqlarından sonra tətbiq olunub. Lakin baş qərargahlar rəisi Nahavandiyan deyib ki, birtərəfli sanksiyaların tətbiq olunması ilə bağlı narahatlıq Birləşmiş Ştatlardan kənarda olan bankların İrana açılmasının qarşısını alır. Non-US Amerikaya məxsus olmayan bankların İran bankları ilə əməliyyatlar aparma imkanları məhdudlaşdırılmamalıdır. Iranian banks. Ötən ay keçirilən parlament seçkiləri Prezident Həsən Ruhaniyə qərblə yaxınlaşmaq üçün daha geniş səlahiyyətlər verib. Onun baş qərargahlar rəisi ölkədə fərqli fikirlərə tolerantlıq göstərildiyini deyir. Inside Iran, we have been accepting İranda biz hər cür tənqidi qəbul edirik. Buna görə də indi ifadə azadlığı hökumətə qarşı istifadə olunur. These times against the government. Tənqidçilər isə deyir ki, İranda hələ də insan haqları pozuntuları davam edir. Yüzlərlə dissident həbsdədir, əsas müxalifət liderləri isə ev dustağıdır. Birləşmiş Krallığın Müdafiə və Təhlükəsizlik Xidmətləri İnstitutunun nümayəndəsi Malcolm Chalmers İranda islahatların son dərəcə ləngiyə həyata keçirildiğini deyir. Orada əsasən də gənclər arasında ali rəhbərin fikirlərindən daha müasir xalqın fikirlərini əks etdirən ekspertlər şurası, bir parlamentin yaranmasına çağıran bir xalq hərəkatı var. Xalq arasında bu fikirlərə rəğbəti olanlar da, insanları daha ehtiyatlı olmağa çağıranlar da var. Nahavandiyan öz çıxışında Suriyada münaqişəyə də toxunub. O, Tehranın Cenevrədə baş tutan Suriya sülh danışıqlarını dəstəklədiyini deyib. But no mention, of course. Amma əlbəttə ki, yenə də Şiə yara hərbi dəstələri ya da Hizbullahın yolu və ya İran İnqilab Keşikçiləri ordusunun Suriyadakı fəaliyyətindən söhbət getmir. In Syria and elsewhere. Nahavandiyanın çıxışı təkcə Tehranın nöqtəyi nəzərini əks etdirsə də, müşahidəçilər bunu İranın qərblə əlaqələrini fərqli şəkildə formalaşdırmaq səyləri kimi qiymətləndirir. Vaşinqtonda nəzərə görsə də, Amerikanın səsi.